Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya vel mursalin vel akibetu lil muttaqin ve la udvana illa ala zalimin Rabbi şrahli sadri ve yessirli emri vehlu lugdeten min lisani yafqahu qavle ama bad. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dərsimiz deməli bir sual barədə olacaq. Qardaşlar suallar göndərirlər və bir qardaşımız sual göndərib. Deməli mənim bu yaxınlarda təxminən 3-4 gün bundan qabaq belə bir dərsim yayıldı ki, yəni ki, səhih hədis varkən zəif hədislə istidlal etmək batildir. Yəni, səhih hədis mövcud ola-ola müəyyən məsələdə elə zəif hədis ilə, yəni səhih hədisi kənara qoyub, zəif hədis ilə istidlal etmək nədir? Batildir. Bu barədə mənim dərsim, yəni bir dəqiqəyə qədər 50 neçə saniyə yayılmışdır və qardaş mənə sual göndərib. İlk öncə gəlin sualı dinləyək. Ondan sonra suala cavab verəcəyim Allahın izniyle. Salamu aleykum və rəhmətullah şeyh. Allah sizə elmlə uzatsın. Belə bir sual deyirik. Ümumiyyətcə, Əbu Davud özü hədisləri, zəif hədisləri yığanda deyib ki, bundan ayıq olun, bunlar hamısı zəif hədisdir. Əhməd bin Həmbəl özü öz oğluna nə qədər hədis öyrədib, axırda deyir ki, bunlar hamısı zəifdir, bədirdin, bu qədər hədisi mənə niyə öyrədirdin, dedi, səni aldatmasınlar deyə. İndi Abu Hənifənin kitabında da zəif hədislər var. Yəqin ki, Abu Hənifə də öz müqəddiməsində o zəif hədisləri etmə babından bir, yəqin ki, bab açıq. Belə bir şey ola bilər. Hə, bax, belə bir sual verir qardaş, deməli, sual gətirir. Ümumiyyətlə, qədim dönəmdə, yəni hədislər rəvayət dönəmində olduğu zaman elə əhli sünnə vəl cəmaat hədislərin qorunması üçün və səhih hədislərin mühafizə edilməsi üçün böyük mücadilə vermişlər. Böyük mücadilə vermişlər. Və əlbəttə ki, müəllif, deməli, sualı verən daha doğrusu, burada, deməli, iki dənə misal gətirir və ya üç dənə də demək olar. Birincisi, qeyd edir, deyir ki, Əbu Davud zəif hədisləri toplamışdır, bu bir. İkincisi, İmam Əhməd öz oğluna belə bir tövsiyədə bulunmuşdur ki, sən zəif hədisləri qeyd etdim ki, sənə aldatmasınlar və s. Və üçüncü də İmam Əbu Hənifənin deməli, zəif hədis ilə istidlal etmək barədə sözünü qeyd edir, sualı verən. Ümumiyyətlə, biz yəni, daha geniş nəzər yetirsək, çünki yəni nəzər yetirməliyik niyə görə? Çünki yəni söhbət sadəcə Əbu Davudun, yəni İmam Əbu Davudun ya İmam Əhmədin ya İmam Əbu Hənifənin mücadiləsindən, mövqeyindən getmir bu məsələdə. Bu məsələdə Əhlüs-Sünnə vəl Cəmaət alimləri hamısı böyük mücadilə vermişlər. Və səhih hədislərin qorunması üçün elə qorunması üçün mücadilə vermişlər və zəif olanları isə ayrıca kitablara yazmışlar. Məsələn, sualı verən qeyd edir Əbu Hənifəni, dadısı Əbu Davudu. Elə, məsələn, dediyimiz kimi, zəif hədisləri İslam alimləri və ya Əhlüs-Sünnə vəl Cəmaət alimləri müəyyən kitablarda bir yəni cüz olaraq toplamışlar. Misal üçün bu müdəlləs hədislər ola bilər, mürsəl hədislər ola bilər, zəif hədislər var, ola bilər, olmuşdur yəni.
uydurma hədislər olmuşdur və bir çox, yəni kateqoriyadan belə deyək və ya bir çox növdən yəni zəif olan hədisləri ayrıca kitablara toplamışlar, ayrıca kitablarda toplamışlar. Misal üçün, əgər sualı verən Əbu Davuddan gətirirsə, qeyd edirsə, yəni bəli, Əbu Davudun, Əbu Davud Sicistaninin hicrətin 275-ci ilində vəfat edən İmam Əbu Davudun Əl-Mərasil adlı kitabı var ki, orada mürsəl hədisləri toplamışdır. Mürsəl hədis hansıdır? Mürsəl hədis tabiinlərin Allah Rəsulundan rəvayət etdiyi hədisdir. Halbuki tabiinlər Allah Rəsulunu görməyiblər və ya zamanında yaşamayıblar. Elə bu da hədisləri nə edir? İləl edir, yəni zəif edir, yəni şey edir, qüsurlu edir. Elə bu səbəbdən də bu hədislər zəifdir. Hə, məsələn, dediyimiz kimi, İslam alimləri bu cür belə bir mücadilə vermişlər. Məsələn, mürsəl hədisləri qeyd etsək, mürsəl hədislər barədə İmam Əbu Davuddan başqa İbn Əbi Hatim Mərasil adında kitab yazmışdır qədim alimlərdən və ya Cəmiyyü Təhsil fi Əhkəmil Mərasil adlı Salahuddin Əl-Ələyi adlı alim kitab yazmışdır və s. Başqa alimlərin də bu barədə kitabları vardır ki, mürsəl hədisləri bir kitaba neynəmişlər, toplamışlar. Və ya məsələn, başqa, məsələn, müdəlləs hədislər barədə İmam Suyutinin, məsələn, daha qədim alimlərdən desək, İmam Nəsəyinin, Təsmiyyətun Məşayixin Nəsəyi adlı kitabı var. Ondan sonra İmam Suyutinin adını çəkdik. Əsmaül Müdəllisin adlı kitabı var. İbn Həcər Əl-Asqalaninin Təbəqatül Müdəllisin adlı kitabı var. Və s. başqa kitablar var. Yəni, müəlliflər, yəni alimlər zəif hədisin çeşidli növlərinə dəlalət edən hədisləri neynəmişlər? Müəyyən kitab halına alında toplamışlar və ya uydurma hədislər barədə məsələn, kitablar var, məsələn, bunlara qeyd etmək olar. Ən məşhur olanı, deməli, Əbülfərəc İbn İl-Cəvzinin Əl-Məvduat adlı kitabı qeyd etmək olar ki, orada uydurma hədisləri toplamışdır. Amma İmam İmam Əhmədə gəlincə, Əhməd ibn Həmbələ gəlincə, məsələn, onun da İləl elmində, bax, dediyimiz kimi, qüsurlu hədislər olan hədislərin hansı ki qüsurları var onları bir kitabda toplamışdır ki buna misal olaraq Əl-İləl və Mərifətür Rical li Əhməd ibn Həmbəl yəni İmam Əhməd ibn Həmbəlin Əl-İləl və Mərifətür Rical adlı kitabını misal olaraq göstərmək olar ki həmin kitabda müəllif, yəni İmam Əhməd nə eləmişdir? Qüsurlu hədisləri, elə məlul hədisləri, belə deyək, bir kitaba toplamışdır. Həmsinin ondan başqa, yəni İmam Əhməddən başqa, bu mövzuda həmsinin İmam Daraqutninin Əl-İlal adlı kitabı var, həmsinin İmam Tirmizinin Əl-İlal adlı kitabı var, İbn Əbi Hatimin İləlül Hədis kitabı var, İbn İl-Cəvzinin Əl-İləlül Mütənəhiyyə adlı kitabı var və var da var, yəni başqa müəlliflərin də, məsələn, Əli İbn İl-Mədininin İləlül Hədis və Mərifət-i Rical və Tarix adlı kitabı var və s. Yəni hamısının indi əlbəttə ki, məqsəd o deyil ki, hamısının adını burada toplayın və ya qeyd edin. Murad o deyil. Yəni bu mövzuda alimlərin belə deyək də kitablar yazmışlar, təlif etmişlər və qüsurlu hədisləri və ya zəif hədisləri bəyan etmişlər.
məqsədləri də odur ki, gələcək nəsillər elə gələcək nəsillər bilsinlər ki, misal üçün bu rəvayətlər zəifdir, qüsurludur, onlarda nəsə naqisliyi var, çatışmazlıq var sənədlərində, mətnlərində və s. Amma Əbu Hənifəyə gəlincə, İmam Əbu Hənifəyə gəlincə, əlbəttə ki, İmam Əbu Hənifənin və o biri üç imamın, ümumiyyətlə dörd imamın elə zəif hədisi ilə istidlal etmədə müəyyən bir mənhəcləri vardır. Müəyyən bir mənhəcləri vardır və bu mənhəc də nəyin üzərində qurulub? Onun üzərində qurulub ki, əgər, yəni əsas şərt olaraq qoyublar ki, zəif hədisi ilə əməl etmədə əsas şərt odur ki, həmin babda elə səhih hədis olmasın. Yəni, o məsələdə, hər hansı bir məsələlərdən olan bir məsələdə, əgər səhih hədis varsa, o zaman zəif hədis ilə istidlal etmək olmaz. Lakin onlar, yəni dörd imam elə və ya dörd məzhəbin alimləri, ki, alimlərin sözlərini gətirməyə çalışacağım, nə zaman izin veriblər və ya icazə veriblər ki, zəif hədis ilə əməl etməyə? O zaman ki, həmin babda, həmin məsələdə səhih hədis olmasın. İndi, bu məsələ ümumiyyətlə problemdir bu özlərini məzhəblərə nisbət edənlər arasında. Məsələn, onlar, mən bunu dəfələrlə demişəm ki, onlar bir çox məsələlərdə və ya bəzi məsələlər deyək də, belə deyək, bəzi məsələlərdə düzgün istidlal etmirlər. Niyə görə? Məsələn, bəllidir ki, imamların elə və ya məzhəb alimlərinin və ya məzhəblərin nəzdində olan məşhur rəylərində bəzi məsələlər var ki, o məsələlər barədə istidlal edərkən zəif hədis ilə istidlal edilmişdir. Səhih hədis ola ola. Lakin nədən zəif hədisi ilə istidlal etmişlər? Bir qisim səbəblər var ki, bəzi alimlərə gəlib o səhih xəbərlər çatmayıb və ya bəzi alimlər səhih hədislərlə də hökum vermişlər, lakin növbəti rəylərində hökum vermişlər. Yəni, onlardan həmin məsələdə 2 dənə, 3 dənə və ya daha çox rəy vardır. Aydındır, əvvəl belə demişdilər, sonra tutaq ki, o xəbər gəldi, çatdı, rəyini dəyişdi və s. Yəni, belə amillər mövcuddur. Ona görə də ümumiyyətlə, dörd imam, dördü də bəyan etmişlər və dörd məzhəbdə də həmçinin bəyan etmişlər ki, sözlərində ki, o zaman zəif hədisi ilə istidlal etmək olar ki, o zaman ki, həmin məsələdə səhih hədis yoxdur. Həmin məsələdə səhih hədis yoxdur. Və ya, məsələn, İmam Əbu Hənifənin məşhur bir sözü var, deyir ki, İza saxxal hədisu fəhiyyə məzhəbi. Əgər deyir, hədis səhihdirsə, o mənim nəyimdir? Məzhəbimdir. Və bu barədə İmam Şafiidən də gəlir və bu mənada ümumən həm Əbu Hənifədən, həm İmam Şafiidən, həmsinin o biri iki imamdan da sözlər gəlmişdir. Yəni ki, illə ki, yəni ümməti və tələbələrini səhih hədisə yönətmək üçün, misal üçün. Ki, bu da nədir? Çox mühümdir yəni. Ona görə, məsələn, Hənəfi məzhəbindən, yəni söhbət düşmüşkən, mən qeyd edəcəyəm, məsələn, deməli, Hənəfi məzhəbi alimlərindən bu barədə yazdıqları kitablardan, məsələn, Əbdülməcid Türkmaninin Dirasatu fi usulül hədis alə mənhəcil hənəfiyyə adlı kitabı var, elə, bir də deyirəm müəllifin adın Əbdülməcid Ət-Türkmani.
Dirasatu fi usulil hadis ala menhecil henefiyye 161-162 səhifədə belə bir başlıq açır ki, Əl-mətləbu səlis hukmul əməl bil hədisi dayif fi bəbil əhkəm. Yəni, üçüncü mətləb əhkəmlar babında zəif hədisi ilə əməl etməyin hökmü. Baxın, əhkəmlar babında, əhkəmlar nə demək? Yəni, hökmlər, yəni, dəstəmaz, qüsül, namaz, oruc, nikah, talaq, cihad, ticarət və s. Bunlar hamısı nədir? Əhkəmlardır. Hə, indi görün nə deyir. Baxın, görün nə deyir. Ey hənəfilər, baxın, eşidin. Və bu kitaba da müraciət edə bilərsiniz. Yəni, axırda yenə də deyəcəyim adını, müəllifin adını və s. Deməli, müəllif sözünə davam edərək deyir. Ədəmul ihticəc bi xəbəri dayif filbəbil əhkəm lədəl hənəfiyyə ləm yəkun əmrən muxtalifun fihi ində fuqahayihim mütəxirin. Deyir ki, zəif xəbər ilə ihticac etməmək əhkəm bablarında ihticac etməmək barədə hənəfi alimlərinin nəzdində elə bu məsələdə onların mütəxir alimlərinin nəzdində hər hansı bir ixtilaf mövcud deyildir. Yəni, hər hansı bir ixtilaf yoxdur. Yəni. Əməl etməmək, baxın. Bir də deyirəm, əhkam babında zəif xəbər ilə ihticac etməmək nədir? Yəni, hüccət olaraq götürməmək. İhticac etməmək barədə mütəxirin, yəni, sonradan gələn, yəni mütəxirin alimlər hansılardır? Misal üçün, təxminən 7-8-ci əsrdən sonraki alimlər, yəni fəqihlərin nəzdində hər hansı bir ixtilaf yoxdur. Yəni onlar deyirlər ki, zəif hədis ilə əhkəm babında ihticac etmək olmaz və bu məsələdə ixtilaf yoxdur. Allahu Akbar. Və sonra deyirlər ki, sonra deyir sözünə davam edir, deyir ki, bəl ittəfəqu alə ənil xəbəri dayif bilmənəl mustələhi lilmütəxirin lə yuhtəccu bihi fi bəbil əhkəm. Əksinə, onlar, yəni hənəfi alimləri, fəqihləri, ittifaq etmişlər ki, mütəxir alimlərin nəzdində olan istilah mənasında zəif xəbər ilə əhkam bablarında ihticac etmək olmaz. Bunda ittifaq var, baxın. Baxın, nə deyir? Bu məsələdə hənəfi məzhəbi alimləri arasında ittifaq vardır. İxtilaf yoxdur. Yəni, ittifaq İcmadan da daha nədir? Genişdir. İttifaq, icmadan, yəni alimlər deyəndə ittifaq, bu deməkdir ki, daha geniş bir məfhumdur. Elə? Və sonra sözünə davam edir ki, Vəlləzi yuhdə cübihi fi həzəlbəb huva dayifə ləzi təəddədə turuquhu və huva musammə lədəl mütəxirin bi əl-həsən li qeyrihi. Hansı ki deyir, və sonra sözünə davam edir ki, hansı ki deyir, ihticac edilir bu babda, yəni əhkam babında, əhkamlar babında, ihticac edilir, bu o zəif hədisdir ki, hansı ki turuqları çoxludur, yəni yolları, sənədləri çoxdur, çox sənəd ilə gəlmişdir, varid olmuşdur. Hansı ki, deyir, mütəxirin alimlərin nəzdində o, Əl-Həsənu li qeyrihi adlanır. Əl-Həsənu li qeyrihi adlanır. Bax, yəni, bu da nəyə dəlalət edir? Yəni, o hədis əhkam babında ihticac etmək olar, hansı ki,
Həsən hədisdir. Yəni bu Həsənu li qeyrihi də Həsən hədisin aşağı mərtəbəsidir. Və ya məqbul olan hədislərin ən aşağı mərtəbəsidir, belə deyək. Bax, önəmli olan budur. Bunu bilmək önəmlidir. Bax, Hənəfi məzhəbi bu məsələdə ittifaq var, baxın. Bu məsələdə Hənəfi məzhəbi alimlərinin ittifaqı var. Təəssüflər olsun ki, Hənəfi müasir dövrdə olan hələfilər buna əməl eləmirlər. Buna əməl eləmirlər, baxın. Allahu Akbar. Baxmayaraq ki, o barədə səhih hədis var. Məsələn, göstərmək olar hansı məsələni. Vəleykum salam və rəhmətullah. Yeni gələnləri salamlayıram, xoş gəldiniz. Məsələn, hansı məsələni qeyd etmək olar? Misal üçün, əlləri sinəyə qoymaq namazda. Səhih hədis varid olub. Amma zəif hədis ilə istidlal edirlər. Yəni, göbəyin altına və ya göbəyin üstünə qoymaq barədə varid olan xəbərlər zəifdir. Alimlərin ittifaqı ilə. Elə? Və o babda, o məsələdə səhih hədislər var, yəni 5 dənə səhih hədis var. Lakin səhih hədisləri tərk edirlər, zəif hədisi ilə istidlal edirlər, baxın. Və bu batildir, baxın. Baxın, bax, bu məzhəb, yəni bu sizin məzhəbinizdir, Hənəfilər. Yəni sizin məzhəbinin alimin kitabıdır. Açıq aydın deyir ki, Hənəfi məzhəbinin mütəqəddim, daha doğrusu mütəxir alimləri ittifaq etmişlər ki, zəif hədis ilə əhkamlar babında istidlal etmək, ihticac etmək olmaz. Olmaz. Amma bugün təəssüflər olsun ki, onlar bunu edirlər. Tək bu deyil məsələlər, misal üçün. Məsələn, boyuna dəstəmazda məhs eləmək. O barədə gələn xəbər zəifdir alimlərin ittifaqı ilə. Allah kən Hənəfilər bunu götürürlər. Bu bir. Bu iki daha doğrusu. Ondan sonra namazda əmin demək, yəni Fatihə oxunduqdan sonra əmin demək, o barədə səhih hədislər varid olunmu? Bəli. Nə qədər o barədə səhih hədislər var, lakin əməl etmirlər. Ən mötəbər sayılan mənbələrdə İmam Əl-Buxari və İmam Əl-Müslimin səhih kitablarında və başqa kitablarda olan səhih hədislərə əməl etmirlər. Ondan sonra misal göstərmək olar, misal üçün səhflərin, sıraların, cərgələrin sıx tutulması məsələsi. Eynən o barədə də səhih hədislər var idi olub. Lakin etmirlər, yaxınlaşdırırsan ayağı ki, yəni namazda sıx olaq, yəni Allah Rəsulunun əmrini yerinə yetirək, ayaqlarını kənara çəkirlər. Yəni. Yəni, bu da əlbəttə ki, doğru deyil. Doğru deyil, yəni bilinməlidir ki, dörd məzhəbin alimlərinin və dörd imamın sözlərinə görə sünnət ilə əməl etmək, məzhəbin rəyi ilə əməl etməkdən əfsəldir. Baxın, sünnət ilə əməl etmək, yəni sünnə ilə, Allah Rəsulunun sünnəsi ilə əməl etmək, məzhəbin rəyi ilə əməl etməkdən əfsəldir, fəzilətlidir. Həmsinin başqa məsələni gətirmək olar, namazda əlləri qaldırmaq barədə hədislər varmı? Var. Səhihdirmi hədislər? Bəli. Amma Hənəfi məzhəbi əməl etmir. Niyə? Etmir. Məzhəbə tabi olar. Məzhəbin rəyi sünnədə olan nasdan əfsəldirmi? Cavab yox. Əbu Hənifəyə görə əfsəldirmi? Cavab yox. Hənəfi məzhəbinin üsuluna görə əfsəldirmi? Cavab yox. Bəs söhbət nədən gedir? Nəyə istinad edirsiniz siz?
Yəni öz məzhəbinizin üsuluna müxalif gedirsiniz. Buna nə cür biz başa düşək? Bu doğrudurmu? Bu yanlışdır. Nədir, nədir? Əhl-i sünnə vəl cəmaya müxalif olmaq üçün illə ki, bu saydığım məsələləri inadına əməl edirlər. Əllərini namazda qaldırmırlar, Fatihədən sonra əmin demirlər, ayaqlarını sıx cərgələrlə sıxlaşdırmırlar və s. və s. və s. Əllərini sinələrinə qoymurlar. Bu hələ yəni 3-4 dənə, 5 dənə namaz ilə əlaqəli olan və ya dəstəmaz ilə əlaqəli olan məsələlərdir. Yəni biz belə deyək də fiqhin bütün məsələlərini qeyd etsək, onlarla burada məsələ qeyd etmək zorunda qalarıq. Ki belə bir şeyimiz də yoxdur, yəni istəyimiz və s. Yəni 3 dənə, 4 dənə məsələ qeyd etdiyi bəs eləyir. Əlbəttə ki bu məzhəbin də üsuluna müxalifdir. Hər məzhəbin üsulu var. Bu mərufdur yəni. Yəni məzhəbin üsul kitabları, Hənəfi məzhəbi üsul kitabları var. Əbu Hənifənin üsulu var. Yəni sözüm də yarımçıq qaldı. Yəni çox da yenə də oxuyacağım. Vaxtımız da daralır. Və sonra deməli Türkmani, Əbdülməcid Türkmani sözünə davam edərək deyir ki və həzə rəyun sərraha bihi min fuqahayil hənəfiyyə əlləmətül mütəxirin ələ əl-həskəfi vəl-mufti diyarul misriyyə əlləmə Seyyid Əhməd ət-Tahtavi və tilmizuhu fəqihü şəm əlləmə İbni Abidin əl-Şami deyir, bu rəyi açıq aydın hənəfi fəqihlərindən demişlər, kimlər? Mütəxxir alimlərin əlləməsi Əl-Ələ Əl-Həskəfi və Misir diyarının müftisi Əlləmə Seyyid Əhməd Ət-Tahtavi və onun tələbəsi Şamın fəqihi Əlləmə İbn Abidin Əş-Şami və Əlləmə Mühəddis Əbdülhey Əl-Ləknəvi və Əlləmə Şeyx Əşrəf Əli Ət-Tahanavi Əl-Hindi və qeyrihim. Yəni, mən hamısını qeyd eləmirəm. Davam edir, yəni, belə deyək də, mətində yoxdur və qeyrihim, lakin mən qeyrilərinin adını qeyd eləmirəm. Və nə deyir? Deyir, sonra deyir ki, Əlləmə Mühəddis, Əbdülhey Əl-Ləknəvi və ya Luknəvi və Əlləmə Şeyx Əşrəf Əli Tahanavi Əl-Hindi və başqaları. Bunu demişlər, baxın, bunlar hamısı kimlərdir? Hənəfi məzhəbinin mütəqəddim, dədisi mütəəxirin alimləri, mütəəxirin alimləri. Vaxtımız daralır, yenə də mənbəsini deyirəm, Əbdülməcid Türkmani, Dirasatu fi usulil hədis alə mənhəcil hənəfiyyə 161-162-ci səhifələr. Xülasə, sözümün sonu bundan ibarətdir ki, hənəfi məzhəbində zəif hədis ilə istidlal etmək, əgər səhih hədis varsa, caiz deyildir, ehticac etmək olmaz. Müxtəsər, bu qədər Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.